Göreceksiniz Karımbazı bundan sonra Abil Qafarovun məhkəməsində çıxış edir. Məhz bu mitingdə Xanımbazı müsahibə verir. İlham Əliyevə və Heydər Əliyevə qarşı öz etirazını bildirir. Və o vaxtdan düşür bu hakimiyyətin qeydinə ki, deyəsən, yaxşı deyil vəziyyət. Başlayın. Hanım bacı əzizim vətənlər 6 iyul 2022-ci ildə Abid Qafarovun məhkəməsinə gəlir və bu çıxış eləyir. Susma, haradasınız? Vitse prezident, bu nə haqqsızlıqdır, bu nə öz başınalıqdır, utanmırsınız, milləti bugünə qoymuşsunuz, mərd oğulların hamısını tutursunuz, öldürürsünüz, ayıb olsun sizin üçün, ər arvad ikisi üçün də. Bəsdür, dağıdıcı bir qüvvəsizsiniz, siz Azərbaycana ancaq dağıtmaqla məşğulsunuz. Siz buna görə gəlmişsiniz bizim vətənimizə sahib olmuşsunuz, rədd olun bizim vətənimizdən. İkisiniz də ər arvad, uşaqlarınızı da götürün, rədd olun bizim vətənimizdən. Özünüz girməlisiniz o tutturmalara siz, ikisiniz də ər arvad, özünüz girməlisiniz tutturmalara. Bəli, bəsdür, nə vaxta qədər biz sizə deyəcək Ali Başkomandan, Müzəffər Ağab Başkomandan, belə bir zəffər başkomandan olmur. Gedib oturmuş sözünüz üçün şuna istirahat edirsiniz. Biz burada günün altında niyə qədər yanmalıyıq? Nə eləməliydi prezident? Prezident cavab versin bu haqqısablara. Bu nə hökumətli bizə qoymuşsunuz? Bizim balalarımıza bu nə hökumətli qurmuşsunuz? Bacarmırsınız. İstifa verin, rədd olun, gedin. Qoy bacaranlar gəlsin. Quldurlarla güya bacarmırsınız. Amma belə çıxır ki, quldur başı siz özünüz ikisinizsiniz. Ən büyük quldur başı özünüzsünüz. Bu quldurlara da siz verirsiniz ki, sizə arxayındılar. Sizə arxayın olmasa da heç bir şey elə bilməzlər. Qüvvə əlinizdə, polis əlinizdə, bizi mütü vəziyyətə salmışsınız. Abid Qafarov düz deyir, siz xalqı, Azərbaycan xalqını mütü bir vəziyyətə salmışsınız. Yaxşı prezidentin vətəndaşları mütü olmaz. Əbrəhəyənlə rədd olub getməyə də sizin üzünüz yoxdur. Halal olsun bacı, halal olsun. Halal olsun. Balıq başdan iyi verər, balıq başdan iyi verər. Onu bilin hamınız, balıq başdan iyi verər. Cənab prezident, cənab prezident, onu cənab prezident sözünü vaxta çıxartmaq lazımdır. Növbəti çıxışı avqust ayında xanım bacı eləyir, 2022-ci ildə yenə də Abid Qafarovun məhkəməsi. Leksikondan. Azərbaycanda cənab prezident yoxdur. Quldur başı İlham Əliyev var. Biz onun quldurları. Bu çıxış və etirazlarına görə İmamverdi və xanım Dünyamalı qızı Heydərizm rejimi tərəfindən qanunsuz olaraq zorla ruhi xəstələr üçün nəzərdə tutulmuş müəssisəyə yerləşdirilir. Bəzən vətənlər, dəyərli dostlar, mən burada müraciət edirəm bütün hüquq müdafiəçilərimə. Xanım İmamverdiyevəyə qarşı olan bu həyasızcasına törədilmiş cinayət beynəlxalq təşkilatlara dərhal çatdırılmalıdır. Avropa Şurasının sənədlərində mütləq xanım bacının adı keçməlidir. Bu məsələyə bütün dünyanın diqqətini cəlb edəməliyik. Ki, Azərbaycanda haqqı deyən, etiraz edən adamı dəlixanaya salırlar. Qadını dəlixanaya salırlar. Siz dinlədiniz dostlar. Rüstəm müəllim, çox xahiş edirəm. Siz peşəkar bir, həm sənədkarsınız, həm uzun müddət bilirəm ki, müəyyən orqanlarda təcrübəniz var, iş təcrübəniz var. Siz bu bacıdan hansı dəliliyi belə sezdiniz, hiss elədiniz? Qurban bəy, mən belə deyim sizə, bacıdan, gəlin bacıyı qırağa qoyun, o minlərlə tərtərdə, əzab, əziyyət çəkmişlərdə siz hansı günahı görmüşsünüz ki, bacıda da mən o, bağışlayın, çatışmazlığı görə bilərdim. Gəlin belə baxaq, tərtərdə kimlərdir bu işin kuruğunda olanlar Qurban bəy? Müstəntiqlərdir, həkimlərdir, hakimlərdir. Bu prokuraturalı hakimlərdir və bu hüquq mühafizə orqanlarlı hakimlərdir, bir də həkimlərdir. Eyni qrupa həmin bu xanımın üstündə də işləyir. Sizə bax belə, başqa burada heç bir şey yoxdur. Orada da qanunsuzluqdur, burada da qanunsuzluqdur. Buna nə demək olar ki, buna nə adı verəsən? İndi adamdır, bu belə sözü hər yerdə deyirlər. O bir anekdot var idi bizim 70-ci illərdə deyir, Ford Vladivostoka gələndə Brejnevlə spor eləyir ki, bizdə demokratiya var, sizdə yoxdur. Deyir, necə sizdə demokratiya? Deyir, bizdə hamı Vaşington, bizim o ağibin qavağına çıxıb deyə bilər ki, Ford axmaqdır.
Yerimizdə açıq deyirlər də Ford axmaqdır, nə fərqi var? Qurban bəy, bu elə bir şey idi ki, valla adam söz tapa bilmir. İndi mən burada heç bir şey yoxdur. Bu qondarma iş sözü də göstərir. Necə tərtər işi qurmalı? Tərtər işin başqa bir səhifəsi də həmən bu xanımın o vəziyyətdə götürülüb o xəstəxanaya yerləşdirilməsi. Üstad müəllim, istəyirəm siz də biləsiniz, xalq da bilsin. Xanım bazının darıxanaya yerləşdirilməsi necə baş verib? Bizim efirimiz bitir, 2 dəqiqəmiz qalıbdır. Sabah davam elədik bu mövzunu. Son xahiş edirəm, siz də vaxtabın üstə mənim qoşularsa, mən hələ deyim ki, xanım bazının yaşadığı evin qapısını sındırırlar, girirlər evinə zorla dövlət təhlükəsizlik xidməti ilə əməkdaşları. Əli Nağıyevin tapşırığı ilə qadını zorla aparırlar, qanunsuz olaraq yerləşdirirlər dəlxanaya. Kimdən Nağıyev? Əzizən vətənlər. Bu baş verənlərin hamısı vallahi billahi xalqımız üçün bir lütfüdür. Mən buradan təşəkkür edirəm Xatirə xanıma şəxsən özünə, xanım bacının qızına. Xatirə xanım bugün mənə bir səs atıb. O da deyir ki, deyir müəllim, mənim anamın başına gətirən bu müsibətlər, inanın ki, necə ki, tərtərisiz deyirsiniz ki, bu lütfüdür, haqq bunu, Allah bunu göndərib bu faciəni ki, biz nəsə ailə hansısa problemləri həll edək. Mənim anamın başına gətirilən bu müsibətlər də mənim xalqım üçün lütfdür. Görünür, bunun da vəsiləsi ilə, vasitəsi ilə hansısa problemlər həll olacaq. Mən deyəni biraz başqa cür deyirsən, Xatirə xanım. Mən deyəni, tərtərin başqa bir səhifəsi də budur. Bəli, bəli. Dostlar, Əli Nağıyev özü cinayətkardır, onu bilərsiniz. Bizim vətənimiz o qədər təhlükələrdədir ki, xalq elə anlamır. Görürsünüz də, bəzən bir əməliyyat keçirilir, deyir, DTX gəlsindən, qara maskallar gəlsindən, hətta tərtər işini bizim zərəsəymişlərin çoxu tələb edir ki, bəzi adamlar tələb edirlər ki, DTX aparsın. DTX-ın bu gün rəhbəri kimdir? Əli Nağıyev. Əli Nağıyev kimdir? Baş prokurorun əməkdaşı Hüseynovi Bəybaloğlu 2017-ci il avqust ayının 18-də Türkiyə dövlətinin... Dostlar, efirdə gördüyünüz qardaşın müsahibəsini mən sizə təqdim edəcəm. Əli Nağıyev bu adamdan 200 min dollar rüşvət alıb. Özdə kimlə bir də alıb bilirsiniz kimlə? Kamran Əliyevlə. Bu məmləkət itlərin əlində də kişilər, cinayətkarların əlində də, bunun DTK-cı cinayətkar, bunun baş prokuror cinayətkar, biz kimlər ədalət gözləyirik? Ya ki, ay insanlar. Bak, deyirəm, bu adam, efirdə gördünüz bu adam. Əlində istirahət zamanı zəhərlilər qətlə yetirildi. Bu haqqında bugünə qədər saysız hesabsız müraciətlərim oldu baş prokurorluğa. Bu müraciətlər haqqında hələ də baş prokurorluğa... Bəy, bəla söylə bu adı vətəndaş. Hələ neçə vaxt bundan qabaq, Azadlıq İnfoya məlumat verib, Azadlıq qəzetinin, yəqin Qərmət bəy sağ olsun o vaxtı, yəqin müsahibəni götürüblər. Mən bunu sizə təqdim edəcəm sabah böyülükdə. Bəybala bəy bizi eşitdir, istəsə sabah canlı efirə qoşula bilər. Əli Nağıyev nə vaxt, necə 200 min dollar bu adamdan alıb, oğul işə düzətmək adı ilə, Kamran Əliyevin yanında. Və necə olub ki, o pulun arxasından keçmək üçün kişinin uşağın oğlunu öldürüblər. Həm pulunu alıblar, Rüstəm müəllim, həm də övladını öldürüblər. Və bu cinayət bu günə qədər açılmayıbdır. Və bu cinayətkar adam, əzizən vətənilər, bu Əli Nağıyev, bugün mənim dövlətimin təhlükəsizliyinin başında dayanır. Və bu adamın göstərişi ilə xanım bazını tutub dərxanaya salıblar. Ki sən özə neyin illər? Aldığım məlumata görə, xəstəxanada sağ olsun, həkimlər var. Deməli, 2 gündən bir xüsus adamda gəlir orada, biz bilmirik kimdir. Çox DTK-dan neyə gəlirlər, mən şübhələnmişəm deyə DTK-dan gəlirlərdir. Xanım bacı təzgə eləyirlər ki, sən çıxış eləməlisən ki, mən səhv eləmişəm, üzr istəyirəm prezidentdən var vadından. O sözləri mən səhv demişəm. Baxın, görün, necə həyasızcasına eləməliyə var vadı xalqımıza qarşı mübarizə aparır. Deyir, mən uğurluq eləyəcəm, talirəcəm, dağıdacaq. Sən mənə tənqid eləmə. Mənim ünvanıma söz demə, yoxsa darıxanaya saldıraram. Bugün çox təəssüf ki, efir vaxtımız bitdi. Mən Rüstəm müəllim, üzr istəyirəm sizdən də sabah davam eləyəcəyik. İndi deyəcəyiniz vacib fikirlər varsa, buyurun.
Yo, orada bir de ben bu sizin o mitingi, Azerbaycan Halk Araşası mitingini görmemiştim. Size nasıl çok gurur verici. Orada hep böyle 450 yok, 100 adam da olsa bile o öz potansiyel gücüyle, dahili enerjisiyle çok gurur verici. Bir de size bir şey diyeyim. O yumruk yumruk meselesi hansı şimdi en çok işlenir. Güzel onu ile akazveste orada o hanım dedi, ana dedi ki hamız bir şey yumruk ola. Evet. Dersen öyle söz oradan gelirse. Bu evet. Diller ezber olması. Evet. Ben çok dikkatle dinledim. Bu çok böyle heyge adamı böyle tesirlendirir o miting. Oldu. Evet. Sabah devam ederiz. Şimdi sohbet, ben bu sohbetin devamını size yazacağım. Ona göre oldu. Sayfamıza yazacağım da WhatsApp'a yazıp göndereceğim size. Oldu. Çok sağ olun. Çok minnettarım size. Sağ olun Rüstem Bey. Sağ olun. Aziz vatanlar, değerli dostlar. Sabah mütləq efirimizi izleyin. İndən hamıya xəbər verin. Sabah mən Azərbaycan dövlətinin təhlükəsizlik xidmətinin başında duran adamın nə qədər özünü və bu adamın nə qədər özün təhlükəli olduğunu sizə göstərəcəm sübutlarını, faktlarını. Bu adam əlinə qeyb, kimlərin əmlakını ələ keçirib? Bu necə dövlət məmurudur ki, bu adamın milyonlarla, milyardan hesablanan biznes sahələri var, tikintiləri, nə bilim, mayviyyəkləri zadı. Və bu adam haqqın tələb edən yaşlı bir qadını qapısını sındırır, vəhşicəsinə sürüyüb apab soğurlar darxanıya. Ki sən üzr istəməlisə mehribanla. Sizə kimdir əxlaqsız, tərbiyəsi, dəli? Bu Əlin Ağayev, Mehriban Əliyeva, İlham Əliyev, Azərbaycan dövlətinin 7000 Azərbaycan vətəndaşının yoxsulun haqqını yiyən, payını yiyən, belə rüşvətxor ələyrilər, uğurlar, yoxsa haqqını tələb edən xanım bacı? Kimdir dəli, kimdir ləyəqət, kimdir tərbiyyət, kimdir əxlaqsız, kimdir cinayətkar? Bu sualların cavabını sabah dostlar sizinlə biz bir yerdə axtaracaq. Hələlik isə özünüzə yaxşı baxın ki, sabah saat 21:00-da görüşə bilək ki, dans xeyrə qalsın, sağlıqla qalın.